Qurban Məmmədov, Orduxan Bəbirov, Tural Sadıqlı və digərləri beynəlxalq axtarışa verilib. Xəbər verildiyi kimi Azərbaycan Respublikasının vətəndaşı 1980-ci il təvəllüdlü İsayev Elvin İntixamoğlu Ukrayna Miqrasiya Qanunvericiliyinin tələblərini pozduğuna görə 12 dekabr 2019-cu il tarixində Azərbaycana deportasiya olundu və Baş Prokurorluğun İstintaq İdarəsində istintaq edilən cinayət işi üzrə barəsində Nəsimi Rayon Məhkəməsinin 22 avqust 2019-cu il tarixli qərarı əsasında seçilmiş həbs qəti imkan tədbirinin icrası ilə əlaqədar 2019-cu ilin dekabrın 14-də Tintinisar xidmətin bir sayılı istintaq təcridxanasına yerləşdirilib. Bu barədə Aztürk TV-yə Baş Prokurorluğun mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, Azərbaycan Respublikası ərazisində kütləvi ixtişaşlara və dövlət əleyhinə yönələn açıq çağırışlar etməsi faktları üzrə 15 avqust 2019-cu il tarixində Azərbaycan Respublikasının Baş Prokurorluğunda Cinayət Məcəlləsinin müvafiq maddələri ilə başlanmış cinayət işi üzrə təqsirləndirilən şəxs Elvin İsayevin müdafiə hüququ cinayət professional qanunvericiliyinin tələblərinə müvafiq qaydada tam təmin edilib.